Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 19 noyabr 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Bu qızıl payızın gözəl bir günündə, Bakımızın mənzərəli bir məkanında elə gəzişirdim. Dedim, ürək ağrılarım biraz səngisin. Dedim, elə sizləri də həmişə yanımda hiss eləyirəm. Dedim, qoy. Elə belə bir gözəl mənzərədən, yaşıllıqdan sizlərə proqnozu deyim. Əslində, normal gündür bugün. Düşüncələrin redaktə olunması günüdür. Düşüncələrimizdə, dünyaya, insanlara, Allaha baxışımızda müəyyən düzəlişlər eləmək, buraxdığımız səhvlərdən nəticə çıxarma günüdür. Bunları mütləq bugün həll eləməliyik. Çünki kosmik fon, planetar quruluş bizdən bunu tələb eləyir. Bugün kanalımızda bir yenilik də olacaq. Bürçülər üzrə proqnozlar həm ümumi, həm də xüsusi, tək-tək. Hamısı axır ki, efirə gedib və bugün ayın 19-unda axşam illər üzrə proqnozlar olacaq. Çox gözəl dizaynla, musiqili filanını gözəl bir şey düzəltmişəm. İmkan olanda baxın. Çünki Çin qaraskopu əslində elə illər üzrədir. Orada bürç o qədər də əhəmiyyətli rol oynamır. Böyük işlər üçün, həyati məsələlər üçün illər əslində əsas rol oynayır. Bürçlər amma gündəlik işimiz üçün. Mən bugün bu bürcü çəkirəm, proqnozu çəkirəm, bu mənim bürcümdən irəli gəlir. Amma məsələn, yeni bir kanal açıramsa, belə yadda qalan tarixi bir iş görürəmsə, bu ilimdən irəli gəlir. Yəni, böyük şeylər üçün illər, əsas doğulduğun il əhəmiyyətli rol oynayır. Ona görə bəzən deyirlər ki, illə bürcə dediyin nəsə uyğunsuzluq var. İl o böyük şeylər üçün də əslində. Ona görə də baxın və yenə də sabahdan da yenə ayrı-ayrı illəri kimsə ərincəhliyi eləyir, təmbəliyi eləyir, tövb baxmağa ayrı-ayrı baxa bilər. Və günün proqnozlarında sizə çatdırıram. Çox gözəl hava var. Bu belə deyək 5 mərtəbə tərəfdə Akademik Milli Dram Teatrından elmlərə qədər gedən ərazidədir. Kim istəsə gələr, dincələ bilər, istirahət edə bilər. Və keçək proqnozlara görə bugünkü gün üçün vəziyyət necədir? Qoç bürcü. Şəxsi planlarınızda bəzi redaktələrə ehtiyac duyulur. Bir çox məsələlərə yenidən baxmağınız məsələdir. Zatən bunu girişdə dedim. Çalışın ki, indiki həll edici məqamda yanlışlığa yol verməyəsiniz. Həll edici məqam ona görə deyirəm ki, Qoç bürcündə artıq neqativ təsir edən planetlər belə deyim, öz neqativliyini saxlayıb. Təxminən 4 gün, 6 gün ərzində nə böyük, mühüm işləriniz varsa onu həyata keçirə bilərsiniz. Buğa bürcü. Sağlamlığınızla bağlı xırda narahatçılığınız gözlənilir. Təzyiqinizin düşmə ehtimalı da var. Maddi çətinliklərə görə də bədbinləşməyin, çünki əhalinin böyük əksəriyyəti sizdən də pis dolanırsınız. Sadəcə bugün toparlanmaq, düşünmək, girişdə dediyim kimi bəzi şey daşları yerinə oturtmaq lazımdır. Əkizlər bürcü. Görəcəyiniz işləri xırda detallarına qədər analiz etməyiniz məsləhətdir. Adi bir yanlışlıq planlarınızı poza bilər. Günün ikinci yarısında maliyyə problemlərinizi həll edə bilərsiniz. Çünki bunun üçün sizdə, xüsusən də üçün yarısından axşam 8-ə qədər şansınız olacaq. Xərçəng bürcü. Fəaliyyət göstərdiyiniz sahələrdə həmkarlarınızla mübahisələriniz ola bilər. Bu istiqamətdə ayıq-sayıqlıq göstərməlisiniz. Belə qərəzli çıxışlar, yersiz ittihamlar yol verilməzdir. Günün ikinci yarısı isə əksinə, sövdələşmələr üçün, münasibətləri yaxşılaşdırmaq üçün yaxşı gündür. Yaxınlıqda polis var, deyir, görəsən bu nə çəkir. Amma gəlsələr də, başımızda dursalar da, mən adətən belə şeyləri saxlamıram. Şir bürcü. Qarşılaşacağınız hadisələrin əksəriyyəti çıxaracağınız qərarlardan birbaşa asılı olacaq. Yəni, günün nəbzini özünüz idarə edəcəksiniz. Bu səbəbdən də atacağınız hər bir addımda zərgər dəqiqliyi nümayiş etdirməlisiniz. Səfərə çıxmağa o qədər də lüzum yoxdur. Qız bürcü. Hər şeyə diqqətlə yanaşın. Apardığınız hər bir sövdələşmədə analitik qabiliyyətinizi və məntiqinizi işə salın. Yalnız bu halda uğurlar
ardıcıl olaraq sizi müşayiət eləyəcək. Axşama doğru sağlamlığınıza diqqət yetirin. Tərəzi bürcü. İşgüzar aktivliyinizin yüksələcəyi gözlənilir. Bu səbəbdən də qarşıya qoyduğunuz planların əksəriyyətini reallaşdırmaqda hər hansı bir çətinlik çəkməyəcəksiniz. Axşama yaxın sürpriz labüddür. Əqrəb bürcü. Yaxşı olar ki, qeyri-ənənəvi və ya riskli işlərə girişməyəsiniz. Əks təqdirdə cəhdləriniz baş tutmayacaq. Ümumiyyətlə, bu təqvimdə neytral mövqədə dayanın ki, hər hansı bir problemlə üzləşməyəsiniz. Oxatan bürcü. Qərarlarınızda qəti olsanız, gün ərzində heç bir maniyə ilə rastlaşmayacaqsınız. Ulduzlar müdafiənizdə durduğundan daxili narahatçılığınız da əriyəcək. Ədalətli olun, çünki hazırda bir neçə gün sonra, ayın 21-i axşamdan komandan bürç siz olacaqsınız. Sizin bürç başlayır, bu barədə xüsusi buraxılışımız da olacaq. Ona diqqətlə baxarsınız. Başqa şeylər də var, amma hər halda baxıb, belə deyim, hazır, psixoloji cəhətdən hazırlıqlı ola bilərsiniz. Oğlaq bürcü. Səhər saatlarında bəzi anlaşılmazlıqlarla qarşılaşmağınızdan süsləşə bilərsiniz. Lakin günün əsas hissəsində potensial imkanlarınız genişlənir. Yəni, elə bir bəzi insanlar anlamır, yəni elə qarşı hadisələr olur ki, adam bilmir neyiniyə, vacib işini unudur, gedir, o xırda para şeylərlə məşğul olur. Yəni, bunu öncədən sizə deyirik ki, tədbirli olasınız. Ola bilər sizi yanıldan, əsas hədəfdən yayındıran hallar olsun. Onda bizim sözləri yadınıza salıb hərəkətdə olun. Bugün bəxtinizdən şikayətlənməyin. Çünki hər bir kəsin uçurumlu zirvələrə qalxış məqamları olur. Şikayətlənmək olmaz. Bizim ruhumuzun şəfası verişində hər zaman deyirik, insanlara ən böyük zərbə şikayət enerjisinin artması. Siz də heç nədən giləyləməyin. Gözəl şeylər düşünün ki, valla onda gözəl şeylər həyatımıza gəlir. Su tökən bürcü. Nəzərdə tutduğunuz hər bir fiziki işi təxminən saat 15-ə qədər, yəni gün orta saat 3-ə qədər yekunlaşdırmağa çalışın. Çünki sonrakı müddətdə pasivləşəcəyiniz mümkün. Yəni enerjiniz 3-ə qədər aktivdir. Ondan sonra zəifləməyə doğru gedəcək. Buna elə olanda mən adətən deyirəm, həmin vaxt bütün vacib işləri həmin vaxtda sanın. Axşam isə qonaq getməyə yaxud da qonaq çağırmağa dəyər. Balıqlar bürcü. İxtiyarınızda olan bu təqvim qarşılıqlı anlaşma şəraitində cərəyan edəcək. Girişdə bu barədə geniş danışmışam. Sizə qarşı yönələn şübhələri dəf etməyi bacaracaqsınız. Bu amil xüsusilə də sevgi, münasibətlər istiqamətində özünü göstərəcək. Belə, dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, aylıq, illik proqnozlarımıza baxmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.